Hansızın kanalıma hoş geldiniz. Ben Lassur Arisirli. Bugünler sizlerle yepyeni bir muhteşem bir Minecraft videosu ile karşınızdayım dostlar. Bugünlere yepyeni bir mini seriye başladık dostlar. Bu serimizin adı Minecraft Border Survival'dı. Biz bu Border Survival'da bize verilen görevleri elemeye ve oyunu kurtarmaya çalışacağız. Eğer siz de bu tarzda çoklu mini seriler istiyorsanız bu videoyu sizden 100 like gözlüyorum. İnşallah beğenirsiniz. Çox zaman keçək videomuza. Belə bir yerdir. Baxın burada bir yer var. Ben buradan çölə çıxamırıq da. Amma ki bunu genişlədə bilirik də. Burada verilən bizə görevlər. Məsələn deyir ki bura tahta qoy. Bura tahta qoysa bu genişlənir. Yəni hamısı genişlənir də burada. Sonra bu oyunun yapımcısı gecə türkdür. Baxın burada türk dilində yazılar var. Bunları oxumuşam. Bizə ən önəmli şey olan game rule keep inventory eləməliyik. Keep inventory true elədik. Yəni ki bu nə deməkdir? Ölsək üstümüzdəki əşya getmir də. Odur burada bir tane sandıq var. Oyunun sandığı burada bayağı qırıq daş var. 12 dənə. Kemik tozu qəşəng. Bu nədir? Yeniləmək üçün qəşəng. Elə burada bizə kılıç verdi. Sonra qazma, balta, bir də kürək. Burada alma da var. Elma yani tüktüb su kafası ne qəribəymiş. Bu arada biz bunu köhnə sürümdə oynayırıq. Təzə sürümdə oynamaq olmur. İlk elə Minecraftda ağac qırmağa başlayaq. Bu ağacın hamısını qırmağı düşünmürəm. Biraz da qalsın. Ya da ki qırarıq başqa vaxt. İndi ilk özümüzə lazım olan şey crafting table düzəldək. Bura qoyaq. Burada belə yerlər var. Bu da burada heyvanlar falan var. Sonra buranı bilmirəm nə üçündür. Burada ev var bir tane. Evin içində bəlkə də yaxşı yerlər var. Burada belə madən yerləri var. Bura taxta istəyir. Bizim üstümüzdə taxta olmalıydı. Bunu qoyaq. Baxın genişlənəcək. Hə bura genişləndi dostlar. Sonra bizdən burada 40 taş istəyir. Elə bunu da 40 taşı da qoyaq. Elə üstümüzdə varkən. İndi biraz daha genişlənəcək. Baxın. Artıq ora çata bildik. Hələ ki yox. Başqa bizə nə istəyir? Taş tuğla. Daş tuğlağı necə elirdik? Daş tuğlağı fırın lazım idi deyəsə bizə. Fırını götürək hər ehtimala qarşı. Buraları qazaq. Bəlkə buralarda daş lazımdır bizə biraz. Buraları qazaq. Düzləşdirdim. İndi bunları götürək buradan hamısını aşağı indirək. Ver. Elə fırını qoyaq bura ilk elə qoyaq. Biraz daşlar pişsin burada. Sonra bunu götürək craftingi də qoyaq. Sandığın, sandığımızı da bura qoyaq. Belə qoyaq aşağılar. Yuxarı elə çıxmaq üçün belə çıxa bilərik. Bizə nə lazımdır? Demək taş tuğla lazımdır. Daş tuğladan bizə pişmiş bundan 3 dənə lazımdır ya da 4 dənə. 4-ü də pişdi dostlar. Bundan yox, fırın yox bu. Daş tuğla belə elirdi. Hə, 4 dənə daş tuğla bunu aparaq bura qoyaq. Genişləndi biraz daha. Sınır nəsə görünmədi. Nə isə biz gedək indi yun lazımdır. Yun burada var. Bunu necə götürə bilərəm? Gedə belə ehtiyatlı olaq düşməsin. Bu yundan yataq da eləyə bilərik özümüzə. Elə birazdan orada bayağı yun var, yataq eləyərik. Bunu da qoyaq bura, nə qədər gedəcək? Bedrock. Tabelanın iki üstü. Anlarsan geçersin. Tabelanın iki üstü. Tabelanın iki üstü. Deyəsə anladım. Elə anladım, tabelanın iki üstü. Bəli.
Burada sandık var. Yəqin ki sandığın içində bedrock olacaq, yoxsa biz bedrock'ı başqa yerdən heç vaxt götürməliyik. Bedrock qırılmaz bir şeydir. Hadi bedrock olsun. Bedrock'dır. Katman qayası. Elə bunlar da qıraq burada lazımdır. Çünki bizə gətirək bedrock'ı da qoyaq bura. Ehtiyatı qoyum ki, burada misaf qoyaram. Sonra burada karblo. Karblo harda da? Burada qar bloğu var. Bir de ki burada Optifine açıq deyil. Ona görə ki, yəni yaxından göstərə bilmirəm və kamera. Ehtiyatlı olaq. Buradan düşsək çox pis olacaq. Götürək yataq. Bunu da götürün göz. 3 dənə yun lazımdır. Bir yataq üçün gedək yataq eləyək yataq. Elə düz ortaya qoyaq yataq. Məncə hələ ki yaxşı gedirik. İnanıram ki yaxşı olacaq. İndi bura gedəcəm səhər. Aa, orada moblar da var. O pisdir ki. Biz bura yol çəksə onlar gələcəklər. Qoy yansın qutarsın. Biz bura qədər yol çəkməyə başlayaq. Yavaş yavaş məncə. Burada piramid var. Dur, burada belə bir yer var. İçində nə qədər spawner var. Yolumuzu çəkək. Gedək. O burada heyvanlar var. Bu heyvanları da kəsək. Heyvanların çünki əti bizə lazımdır. Ac qalmayaq deyə. Elə buradan qarları götürək. Çox götürək. Yaxşı olar. Qar buluğu məncə düzəltməsi asandı idi. Belə idi. Yox, onda tuğlağı necə düzəltdi elə. Hə. Qar. Abi üstümüzdən atır, o pis deyə. Məsələn, bir şey eləyəndə təsəvvür getdi də. Dez alan gəldi. Nə lazımdır? İndi işıq taşı. İşıq taşı elə buradan götürə bilərik. 2 dənə verdi, bir dənə daha. 4 dənə. 4 dənə ilə gedək özümüz işıq taşı düzəldək. Hətta belə. Olur. İşıq taşı düzəldək, gedək. Tez qoyaq bunu biraz daha. Bundan sonra nədir? Sonra kömür bloğudur. Kömür bloğunu hardan tapa bilərik? Kömür bloğu, kömür bloğu. Burada elə biri gözümə dəymişdi. Kömür bloğu. Bura açılıb safsın deyə ha. Bu kömür bloğudur da ha. Burada nə var? Birləşdirmək iksiri qəşəng. Burada 16 dənə biftek özü də bişmiş. Mükəmməl. Bu yaxşı oldu. Buradakı qarları götürüm, çünki mane olur. Gedək burada özümüzə əşya düzəldək bir dənə. Daşdan əşyalara keçmək vaxtıdır. Sandıqdan özün daş əşyalar vermişdəsində 2 dənə bir dənə qazma düzəldək. Bir dənə də təbii ki kürək düzəldək. Çünki lazımdır. Gedək ora. Elə kömür bulanı götürüm tez. Burada dəmirlər də var, dəmirlər də götürəcəm. Kömür bulanı götürüm tez. Qəşəng. Gəldi. Burdakı dəmirlər də götürüm, elə hazır gəlmişəm bura. Dəmirlər də ver, dəmirlər də ver. Qəşəng. Burada da var. Kömür bulanı bunu da götürək. Bir şey məncə maraqlıdır. Görən, indi biz qoyuruq ora. Ora qoyduq, təzən götürəndə. Yəni bunu qoyduğumuz şey təzən götürə bilirik oradan. Bir dən gedək onu yoxlayaq. Kömür məsəl üçün kömür bloğu 2 dənə də mənə kömür lazımdır. De bunu qoydum. Bu ilərləyir. De bunu götürsəm nəsə olacaq? Yox. Mükəmməl. Demir bloğu, demir. Hə dəmir var bizdə üstümüzdə. Nə qədər 4 dənə var. 5 dənə dəmir tapmalıyıq. Mən sizə bayaq dedim mə orada. Baxın, madən yeri var. De burada dəmirlər var. Burada dəmirlər var, madən yeri var. Oradan gedib dəmir götürə bilərik. Mən ilk buradakı şeyləri qazmaq istəyirəm. Çünki bunlar madən olur. Sandıq. Oha! 2 elmas. 7 dənə altın. Bir də ki, endirincisi. O qalsın səndə. Burada dəmirlər var 2 dənə. Bunlar götürək.
Çünkü mane olur, çok mane olur. Sürüşür. Götür götür. Elə bu sandığı da götürək. İki dənə əli. Çifli sandıq əliyə. Üstümdür. Yer yoxdur. Getdik. Mən üstümdəki bu qar bloklarını atacam hamısı. Hamısı getdi. Neyini biz dəmirləri qoyaq pişsinlər. Göstər bir dəmə bunu. 18 dəmir. Dəmirləri qoysun. Biz gedək indi ora yol çəkək yavaş yavaş. Məncə şu vaxtıdır yol çəkmək yavaş yavaş. Bir də ki mən bu ağacı komple qıracam. Hamısın. İlk başta demişdim qırmayacağım ama lazımdır. Çünkü ora yol çəkmək üçün bizə bayağı odun lazım olacaq. Bunları qıraq düşməsin heç bir aşağı. Nasıl aşağı düşmüş. Bizim alanımıza düşür. Belə bir kvadrat yer düzəldim. Gəlsin biz hamısını tez tez qırım mən. A, üç evin yarısı açılır, o evə də gedərik. Evi tam açaq bu bölüm, elə gedək evə. Bu görə içində nə var? Çevirdik 58 dənə. 58 dənə hamısını eləməyəcəm təbii ki. Ver, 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 ver. 36 dənə bəsdir. Qalanlara da qalsın üstümdə. Ora qədər yol çəkə indi. Gəldik buraya elə. Çıxaq yuxarı. Burada məncə sayılı qoyublar hər şeyi. Yəni burada çox diqqətli götürməliyik dəmirləri ki düşməsinlər heç bir. Biri düşsə biz çətinlik çəkərik. Başqa dəmir tapmaqdır. Uy, elə bütün düşəcək aşağı. Aşağı düşmə. Süper. Başqa dəmir var. Ebi kömürləri götür. Kömürlərlə. Əslində kömürlərim var mənim. Ebi bunu götürək desafsın. Burada bizə mane olmaz. Bu arada ev de açılır dostlar. Evi tam açıq sonra gələrik. Orada da var. Burada mı atlasam ölərəm? Yox, təbii ki. İndi gedək buradakı dəmirləri də götürək. Girək tez. Girdik bura qəşəng. Buradakı dəmirlər yavaş yavaş üstümə gəldi ha. Sən də? Super. Sən də? Super super. Yo. Kömürlər düşsə də olar amma düşməsinlər. Bunları qıraq. Ehtiyatlı oynayıram. Aşağı düşmək istəmirəm. Bir də ağac təbii ki lazım olacaq. Alma da. Bura nədir? Buranı gedək kəşf eləyə hələ baxaq. Ay yo, bu dəmirləri qoyum ilk mən. Bunlar qızıblar. 4 dənəsi var. 5 dənə də burdan 9 dənə. Buralar açılmıyor belə. Düzdür. Buranı biz kəşf eləyək məncə. Bura enddir deyəsə. Yəni o dünyanı bitirmək yeri var ya. Endə gedirsən. Əşdaha ilə savaşırsan. Uy düşürdüm. Ehtiyatda oynamaq lazımdır. Bura bu nəti? Çıxıq üstdən baxaq hələ bura nətər yerdir. Oy da orada TNT-lər var. Baxın orada TNT-lər var. Yəqin ki lazım olacaq ki qoyublar da. Gedək baxaq görək dəmirlərimiz pişdi ya yox. 9 dənə bir dənə dəmir bloğu eləyək ya. Dəmir bloğundan sonra nədir görəm. Gedək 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 gedək. Nə bura. Ondan sonra nədir? Lapis bloğu. Lapis bloğu. Orada lapislər var idi. Bu dəmirlər götürüb dəmirdən özümə əşyalar düzəldir. Aa, indi ora gedə bilərik. Gözdür, birdən gedim ora. Çox məraq elədim. Bura nədir? Ay da buranı tam açamamışıq hələ. Hep yox. Biz gedək yataq ən yaxşısı. İndi gecə oldu. Moblar doğmadan tez yataq. Səhər onda da yansınlar. Düşünürəm ki, ev tamamilə açıldı. Gedə bilərik ora. Mən ora gedəcəm. Bu torpaqları götürəcəm. Cəmi 5 dənə torpaq gəldi.
Buradan başlayalım. Gəlib çıxdıq bura. Oy, evin içində creeper var. Evin içində moblar var. Ev partlasa. Onu necə öldürə bilərik biz? Burada da hara getdi? Buranı mən səhv düzəltmişəm, buranı. Deyək, buranı belə düzəldəcəm. Ehtiyatlı olmaq lazım. Hə, indi rahat. O düşdü aşağı. Partlama, partlama. Sio, öldürdük. Tez spawn'ları kır. Tez spawn'da kırık kır kır kır. Sio, evin içinde. O burada çörek var. Kişi end sandığımız var. Biyomasamız. Oy, her şey bu evdeymiş gele demek. 8 tane demir. 64 tane torba. 64 tane çimenli torba. Podzol. Oh. Ya. Yun elmas bir de lapis bloğu. Lapis bloğu elə bir lazım idi. Bir şey buradaymış. Gedək lapis bloğunu da qoyaq. Uy, ehtiyatlı olmaq lazım idi buradan düşəndə. Bir dənə ölmək olar. Gedək yavaş yavaş lapis bloğunu da qoyaq. Lapis bloğundan sonra baxaq görək nə var. Gedək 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 bloğunu. Lapis bloğu, lapis bloğunu götürək bizə lazım olacaq. TNT. TNT'ler açıldı. TNT açıldı. Öyle TNT de götürüp koyaq. Bakın öyle TNT'ler açıldı. Açılıb deyəsən. TNT'lerin bir kısmı açılıb. Götürə elə. Gedeyim de buradan. Buradan necə çıxama. Tapdım. Bunu böyle dönüştürək. Elə buradan öz yolumuzdan devam edelim. Bu odunları mən götürəcəm çünki odunlar bizə çox lazımdır. Elə har gəldi odunlar qoyuram əslində pisdir. Nə yox gedək. Götürdük. TNT-ni də qoyaq. Biraz daha alanımızı genişlədək. 4 dənə TNT götürdüm. Gedək gedək gedək. TNT. Bundan sonra nədir? Podzol. Podzol yuxarıdaydı. Məncə bu bölümü bir indi bitirək bugün. Birinci bölümü. İkinci bölümdə gedərik hər yeri kəşf eləyərik. Buraları da kəşf eləyərik. Bura olsa kəşf elədik. Başqa nə haralı qaldı? Bura gedərik. Bura. Sonra bu piramida gedərik. Başqa nə burada yer var? Bura gedərik. Orada görmürəm orada nə var. Buralara baxarıq. Buralara gedərik. Yəni ikinci bölümdən eləyəcəyimiz çox iş var. Əgər videonu bəyəndinizsə, aşağıdan videoyu bəyənməyi, kanalıma da abone olmağı yaddan çıxartmayın. Bu tərzdə başqa mini serilər istəyirsinizsə, siz də yorumlarda bildirə bilərsiniz. Başqa ola bilsin tek vlog, başqalarını da çəkə bilərəm. Hansını istəyirsinizsə çəkə bilərəm. Sağ olun, salamat qalın.